Rusiyanın Ukraynada apardığı müharibədə ən həssas nöqtə hesab edilən Donetsk vilayətinin Bakhmut şəhəri ətrafında döyüşlərin gərginləşməsi siyasilərin də diqqətini çəkib. Fevralın 3-də Kiyevdə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen və Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin iştirakı ilə keçirilən mətbuat konferansında Ukrayna lideri Volodymyr Zelenski məsələyə münasibət bildirib. Ukrayna mümkün qədər tez uzaq mənzilli silahlar alarsa, ordumuz Bakhmutdan uzaqlaşmayacaq. Hətta əvvəllər Ruslar tərəfindən işğal olunan şərq rayonlarının ərazilərini işğaldan azad etməyə başlayacaq. Bakhmutu heç kim təslim etməyəcək. Bacardığımız qədər döyüşəcək. Bakhmutu öz qalamız hesab edirik. Sürətli və ən uzaq mənzilli silah olsa, biz nəinki Bakhmutdan uzaqlaşmayacaq. Həm də ərazilərimizi azad edəcəyik. 2014-cü ildən işğal altında olan Donbasın işğaldan azad edilməsinə başlayacaq. Qeyd edək ki, son günlər Solidarı işğal edən Rusiya ordusu qonşu Bakhmutu mühasirəyə almaq istəyir.